deyilir ki bu ayda tövbə edin. Tövbə etmək nədir? Tövbə etmək təkcə o deyil ki, ilahi, mən günah etmişəm, məni bağışla. Təkcə bu demək deyil. Yəni demək istəyirsən ki, ilahi, mən günah etmişəm, amma sənin rəhmətindən tam şəkildə ümidvaram. Bilirəm ki, sən məni bağışlayacaqsan və ümid edirəm ki, mən bundan sonra düzələcəm. Mən bundan sonra düzələcəm. İnsan bu ümid ilə yaxınlaşsa tövbəyə, Allah onu bağışlayar. Bu ayda ən böyük günah bilirsiniz nədir? İnsan qəlbinin bir küncündə fikirləşsin ki, ilahi görəsən sən məni bağışlayacaqsan ya yox. Bəli, zərrə qədər qəlbində şübhə olsa, ümidsizlik olsa, ən böyük günah budur. Çünki Allah bütün rəhmət qapılarını açıb, sənə gəl deyir, amma sən məyus olub ümidsiz olursan. İlahi, Ramazan ayının sonuna yaxınlaşırıq. Hələ də əgər bizi bağışlamamısansa, biz tam ümidli şəkildə sənin qapıva gəlib, səndən istəyirik ki, səni an veririk. Susuz şəkildə, ətşan şəkildə şəhid olan İmam Hüseyn əleyhissalam və əshabına, səni an veririk anamız xanım Fatimə-i Zəhraya ki, biz onların xatirinə heç olmasa bu ayda bağışla və bizləri pak şəkildə, tam ümidli şəkildə bu aydan çıxan bəndələrindən qərar ver.